Verilmiş ədədlərdən 2-yə, 3-ə və 5-ə bölünür, hansı, lakin 9-a bölünmür deyir. 9-a bölmən əlaməti odur ki, rəqəmlərin cəmi 9-a bölünsün. 2-yə bölünmə odur ki, ədəd cüt olsun, 5-ə bölünmə sonu 0 və ya 5-də bitsin. 3-ə bölünmə əlaməti isə rəqəmlərin cəmi 3-ə bölünsün. 2 və 5-ə bölmən əlamətini istifadə edərək sonu yalnız 0 olanları götürməliyik. Yəni həm ədədləri seçirəm burada deməli birinci ədədi, ikinci ədədi tullayıram. Üçüncü bu üç dənə qalır, bir də sonuncunu top tullayıram. 850 45210 və 5670 ədədlərinə baxıram. Verilən ədədlər həm 2-yə, həm 5-ə bölünür. Rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. 8 və 5-in rəqəmləri cəmi ə, 13 eləyir. Bu 3-ə bölünən ədəd deyil. 459 9-un düsünü 3 gəlsək 12, 12 3-ə bölünən ədəddir. Deməli bu ədəd 3-ə bölünür. Və 56 11, 11-in üstü 7 gəlsə 18. 18 də həmçinin 3-ə bölünür. Lakin bizim ədədimiz 9-a bölünmür deyilir. 18 isə rəqəmlərin cəmi 18 olan ədəddir. 9-a tam bölündüyü üçün buna görə də bu ədədi də seçmirik. Doğru cavabımız 45210.